Əlbəttə, bu dərnəkçilik devri uzun sürmədi və Dövlət Təhlükəsizlik Komitəsi öz agentura şəbəkəsin bu dərnəklərə sala bildi, dərnəkləri izləməyə başladı. Nəticə itibarilə artıq 1974-cü ilin ildəki sentyabr ayında dərs başlayanda bu kuratorlardan məlumat gəldi ki, biraz ehtiyatlı olmaq lazımdır. Və görünür ki, bu tapşırıq Əbülfəz bəydən gəlmişdi. Çünki 74-cü ilin payızında artıq onu Dövlət Təhlükəsizliyi Komitəsinə çağırmışdılar, profilaktik söhbət etmişdilər. Bu hərəkətlərdən çəkinmək barədə deməli söhbətlər olmuşdu. Görünür onun nəticəsi idi, amma Əbülfəz bəy həmin dövrdə öz fəaliyyətini dayandırmadı və 1975-ci ilin yanvar ayındakı sessiya başladı, imtihan sessiyası başladı və yanvar ayının 15-də Əbülfəz bəyin tutulma, həbs olunma xəbəri yayıldı. Yaxşı xatırlayıram, həmin gün mənim doğum günüm idi, ad günüm idi və bu xəbər bütün tələbələr üçün, yəni Əbülfəz bəyi sevən, onun ideyalarına yaxın olan mən tələbələr nəzərdə tuturam, çox heyrətamiz bir məlumat oldu, şok doğuran bir məlumat oldu və Əbülfəz bəyi Dövlət Təhlükəsizlik Komitəsinə çağırmışdılar, orada onun deməli həbs olunması barədə ona məlumat vermişdilər və Əbülfəz bəy həbs olundu. Bu tələbələrin bir hissəsi istintaq prosesinə dəvət olundu. Mən xatırlayıram Əbülfəz bəy həbs olunandan sonra necə deməli həyəcanlı bir vəziyyət yaranmışdı. Və bu müəllimlərin bir hissəsini istintaq prosesinə çağırmışdılar. Əlbəttə, həmin dövrdə istintaqı Dövlət Təhlükəsizliyi Komitəsi apardığından bu bir qədər qorxunç bir məsələyə çevrilmişdi və şahid ifadələri alınmağa ki, tələbələr və müəllimlər ora çağırırdılar. Xüsusilə həyat təcrübəsi olmayan tələbələr üçün bu bir qədər çətin məsələ idi və ona görə də Əbülfəz bəyin əleyhinə təsdiq edici ifadələr almışdılar və 1975-ci ilin may ayının ortalarında Əbülfəz bəyin məhkəmə prosesi başladı və bu məhkəmə prosesi başlayanda deyim ki, tarix fakültəsinin tələbələrinin böyük bir hissəsi məhkəmə zalının, Ali Məhkəmənin ətrafına gəldi və o vaxt tarix fakültəsi, şərqşünaslıq fakültəsi, hüquq və filologiya fakültələri o vaxt aşağı bina deyirdilər. Yəni, indiki İqtisad Universitetinin bir hissəsində yerləşirdi və bu, həmin Ali Məhkəmənin binasına çox da uzaq deyildi. Və mən o dərnəkçilikdən danışanda bir məsələni deməyi unutdum. Deməli, həmin dövrdə hansısa bir məsələ barəsində bir vərəqə yayanda bu makinaların şriftləri Dövlət Təhlükəsizlik Komitəsində olduğu üçün bəzən biz gecələr oturub kommunist qəzetindən hərflər kəsirdik. Məsələn, 100 dənə A hərfi kəsilirdi, 100 dənə Ə hərfi kəsilirdi. Yəni, bütün hərflər, Azərbaycan dilində olan bütün hərflər qəzet səhifələrindən kiçik-kiçik kəsilirdi. Sonda onlar yan-yana düzülməklə mətnlər düzəldilirdi və onu tapmaq olmurdu. Yəni, əgər sən onu makinada, yazı makinasında yazırdınsa, Dövlət Təhlükəsizliyi Komitəsi bilirdi ki, bu şifrəli makina hansı müəssisədə, hansı idarədə, hansı otaqda yerləşir və onunla asanlıqla tapırdılar. Amma bu qəzet şriftləri ilə tapmaq olmurdu. Məsələn, deyək ki, Gülüstan müqaviləsinin il dönümü ilə bağlı, Türkmənçay müqaviləsinin il dönümü ilə bağlı, Azərbaycan tarixinin digər
deməli önəmli günləri ilə bağlı bəzən kiçik vərəqələr hazırlanırdı və həmin o qəzetdən kəsilmiş şriftlərlə deməli vərəqlərin üzərində yayılırdı və sən demə artıq bütün bunlar hamısı Dövlət Təhlükəsizliyi Komitəsində var idi və mən məhkəmə prosesində həmin dövrdə iştirak etdiyimə görə bunları bilavasitə Əbülfəz bəyə qarşı o dəlillər irəli sürüləndə bunları eşitdi və Əbülfəz bəy məhkəmə binasına gətiriləndə demək olar ki, Ali Məhkəmənin ətrafı tələbələrlə əhatə olunmuşdu və universitet rektorluğu, fakülte rəhbərliyi, tanınmış müəllimlər, kafedra müdürləri hamısı tökülmüşdü. Rayon Partiya Komitəsinin işçiləri tökülmüşdülər və tələbələri oradan uzaqlaşdırmaq istəyirdilər. O vaxt dekan var idi, Məmməd Əmin Qaziyev, professor, uzun müddət mərkəzi komitədə təbliğat təşviyyat şöbəsində mavin işləmişdi, şöbənin müdürü işləmişdi. Və bu, hətta deyim sizə, yalnız təzyiqlərdən istifadə edilmirdi. Hətta tələbələrə yalvarırdılar ki, burada dayanmasınlar, dərslərinə dönsünlər. May ayında idi, may ayının ortaları idi, havalar da yaxşıydı. Amma tələbələri buradan uzaqlaşdırmaq mümkün olmadı və Əbülfəz bəy maşınla gətiriləndə böyük belə bir həyəcanlı anlar yaşandı və yaşasın Əbülfəz bəy deyə bu tələbələrin içərisindən şuarlar səsləndirildi. Ardınca hamı bir ağızdan ura və s. deməli ifadələr səsləndirdi. Tələbələr getmədiyi üçün və məhkəmə də açıq olduğu üçün hər kəs içəri girmək istəyirdi, məhkəmə zalına girmək istəyirdi və həmin devirdə həm də Əbülfəz bəyin dostları gəlmişdilər, yuxarı kurs tələbələri var idi, məsələn, mən yaxşı xatırlayıram, artıq universiteti qutarandan sonra, məsələn, filologiya fakültəsində saxlanan Kamil Vəliyev, indi professor Kamil Vəli Nəriman oğlu deyirlər, elə tarix fakültəsində biraz əvvəl adını çəkdiyim Mir Heydər Mirzəyev və fakültəni qutarıb getmiş Respublikanın müxtəlif yerlərində işləyən Əbülfəz bəyin keçmiş tələbələri, Bakıda olan dostları, deməli, məhkəmənin qabağına gəlmişdilər və həmin devirdə, deməli, Ali Məhkəmənin sədri Abdullah İbrahimov işləyirdi. Abdullah İbrahimov təxminən 1962-ci ildən Ali Məhkəmənin sədri işləyirdi və mən deyərdim ki, Ali Məhkəmənin ən uzun müddətli sədri olan bir hüquqşünas idi və kifayət qədər vicdanlı, ədalətli, mədəni bir insan idi və o Ali Məhkəmənin qarşısına, tələbələrin yanına bir neçə, deməli, Ali Məhkəmənin işçisi düşdü və onlar soruşdular bu tələbələrdən ki, nə istəyirsiniz və bunlarla mən də içərisində olmaqla məhkəmədə iştirak etmək və Əbülfəz bəyin məhkəməsinin geniş zalda keçirilməsini deməli, səsləndirənlər oldu. Onda tələbələrdən bir neçə nəfər onlarla bir yerdə binanın içərisinə girdilər və o otaqlara baxanda birinci mərtəbədə olan otaqlar, indi həmin bina ağır cinayətlər məhkəməsidir. Kiçik oldu. Sonra deməli, binanın ikinci mərtəbəsində Ali Məhkəmənin deməli, iclaslar keçirtmək üçün yox, bir qurum olaraq Ali Məhkəmənin orada böyük zalı var idi ikinci mərtəbədə. Orada Ali Məhkəmənin plenumları keçirilirdi, müşavirələri keçirilirdi, digər deməli, tədbirlər keçirilirdi və Əbülfəz bəyin məhkəməsi həmin deməli, o zalda oldu, böyük zalda. İndiki kimi xatırlayıram, qırmızı kresloları var idi həmin zalın, geniş zal idi. Və deməli, bu məhkəmə prosesi başlayanda bir həyəcan yaşandı Əbülfəz bəy zala gətiriləndə. Qara kostyumda, çox səliqəli geyinmiş formada,
üzü taraş olunmuş, təmiz, biraz sınıxmış formada gətirilmiş deyə Gülfəz bəy. Amma o çöhrəsindəki olan təbəssüm həmin o sınıxmağı hiss etdirmirdi və bu məhkəmə prosesi başlayanda xeyli müəllimlərdən də xeyli içəri girən vardı və iş elə gətirdi ki, tali elə gətirdi ki, birinci məhkəmə prosesinə girənlərdən də biri mən oldum və Aslan Aslanov var idi universitetin həmin devirdə deməli partiya təşkilatı katibi işləyirdi. O xalq iclasçısı adı ilə deməli məhkəmədə iştirak edirdi və təxminən bir həftə ya 8 gün məhkəmə davam elədi. O bütün məhkəmə proseslərində iştirak edirdi. Məsələn, professor Abbas Zamanov bütün məhkəmə proseslərinə gəlirdi, iştirak edirdi. Və bu Əbülfəz bəyə ittiham elan olunanda, ittiham ki, prokurorluğun nümayəndəsi tərəfindən ittiham elan olundu Əbülfəz bəyə. Deməli, Sovet quruluşun ləkələmək, Azərbaycanı Sovet İttifaqından ayırmaq, Birləşmiş Azərbaycan dövləti yaratmaq və türkçülük təbliğatı türk dövlətlərinin birliyin yaratmaq və turançılıq təbliğatı aparmaq kimi deməli ittihamlar səsləndirildi. Rus xalqının əleyhinə, marksizm-leninizm ideologiyasının əleyhinə, şəxsən Leninin əleyhinə deməli ifadələr Əbülfəz bəyin deməli təbliğat apardığı, sosializm quruluşunun yararsız olduğu barədə, o quruluşun uzun sürməyəcəyi barədə deməli müxtəlif yerlərdə səsləndirdiyi fikirlər məhkəmədə səsləndirildi. Və Əbülfəz bəy Aslan Aslanov həmin devirdə sanki məsələləri biraz yumuşaltmaqdan ötürü səhv eləmirəmsə, deməli Azərbaycan Cinayət Məcəlləsinin, Azərbaycan SSR Cinayət Məcəlləsinin 67-ci və 188-ci maddəsi ilə Əbülfəz bəy ittiham olunmuşdu və məsələləri bir qədər yumuşaltmaqdan ötürü Aslan müəllim dedi ki, yəqin ki, Əbülfəz müəllim, siz bunların cinayət olduğunu bilməmişsiniz və ona görə bu şeyləri demişik və heç yadımdan çıxmış ki, Əbülfəz bəy özünə məxsus formada dedi ki, yox, Aslan müəllim, mən bilirdim bunlar cinayətdir və mən belə düşünürəm. Ona görə də mən deməli, öz dostlarımla, tələbələrlə söhbətlərdə bunu demişəm. Bəlkə də düz eləməmişəm. Amma bütün hallarda mən bunun cinayət olduğunu bilirəm və eyni zamanda Əbülfəz bəy etiraf elədi ki, bunlar hamısı olubdur. Çünki tələbələrin arasında da agentura var idi, sonra şahid ifadələri vardı. Məsələn, yaxşı xatırlayıram, Rus bölməsində oxuyan bir tələbə ifadə vermişdi ki, Əbülfəz bəy bizi deməli, dəniz kənarı bulvarda çayxanaya aparır və bu çayxanalara aparan zaman bizə deyirdi ki, Hitler öz mübarizəsinə Bavariya pivəxanalarından başlayıb hakimiyyətə gəldiyi kimi biz də çayxanalardan təbliğatımızı başlayıb bu Sovet quruluşun yıxacıyıq və deməli Azərbaycanın müstəqilliyinə, nail olacaq. Və bu tələbə məhkəmədə ifadə verən zaman Rus bölməsinin tələbəsi olduğu üçün deməli zala girən tələbələr buna hiddətlə yanaşdığından bu dedi ki, məhkəmədən xahiş etdi ki, olar ki, bu rus dilində öz ifadəsin desin və bu zaman həmin devirdə Qəmbər müəllim vardı, fəlsəfə müəllimi idi və bizə dərs deyirdi, dərs demişdi fəlsəfədən. Bu replika verdi ki, yoldaş hakim, o heç rusca da yaxşı danışa bilmir
Bu Qəmbər müəllim çox maraqlı adam idi. Əbülfəz bəyə yaxın dairələrdə olan adam idi və bu 74-cü ildə, səhv eləmirəmsə 74-cü ilin avqustunda Amerikada o Watergate işindən sonra milyoner Ford prezident gəlmişdi və bu bəzən koridorlarda, hətta dərsdə də deyirdi ki, Fordun iti Sovet adamından yaxşı yaşayır. Belə ifadələr işlədirdi və deməli o məhkəmədə Qəmbər müəllimin həmin replikası yaxşı yadımdadır. Yaxud bilirsiniz, Əbülfəz bəy məhkəmə prosesində nümunə verdi. Yəni o Sovet məhkəməsinin qorxunç mifin qırdı. Necə idi məhkəmələr? Hər məhkəmə prosesində yalvarışlar var idi, mən səhv eləmişəm, məni bağışlayın, bir də belə şey etmərəm, belə bir şablon, standart yanaşmalar var idi. Əbülfəz bəy bu yanaşmanı qırdı və mənim yadımdadır. Onun vəkildən təmin olunması məsələsi müzakirə olanda o dedi ki, mənim vəkilə ehtiyacım yoxdur, mən özüm-özümü müdafiə edə bilərəm. Məsələn, tutalım deyək ki, həmin devirdə Sovetlərin, Sovet İttifaqının müstəmləkə olması ilə bağlı Əbülfəz bəyin söhbətlərindən ittiham haqqında var idi. O məhkəmədə bildirirdi. Bak, bizim bu qədər pambıq istehsal edir Respublika, bu qədər neft istehsal edir. Hara gedir bunlar? Yaxud həmin də 60-cı illərdə bir hadisə olmuşdu. Bu assimilasiya siyasətin gücləndirməkdən ötürü Azərbaycanda 60-cı illərdə millətçilik kifayət qədər hiss ediləcək qədər üstün idi və Mingəçevirdə toxuculuq fabrikləri açmışdılar. Bu toxuculuq fabriklərinə mərkəzi Rusiya vilayətlərindən komsomol çağırışları ilə deməli qızlar gətirmişdilər. Məsələn, hər gətirəndə 500 nəfər və s. Mən bilmirəm, mənə belə gəlir ki, toplam olaraq onların bütövlükdə həmin devirdə Azərbaycana bu komsomol çağırışı ilə gətirilən qızların sayı təxminən 2000 nəfər idi və Əbülfəz bəy bunun əleyhinə çıxış etmişdi ki, bu assimilasiya gətirir və eyni zamanda deməli, müharibədən sonraki devirdə ümumiyyətlə əhalinin nisbətində, yəni qadın-kişi nisbətində qadınlar həmişə çoxluq təşkil edirdilər və Əbülfəz bəy eyni zamanda bunun əxlaqı, mənəvi ailə həyatına təsir göstərməsi ilə bağlı fikirlər irəli sürmüşdü və bütün bunlar məhkəmədə müzakirə edilirdi. Məhkəmənin ikinci günü Əbülfəz bəyin anası gəlmişdi məhkəməyə və o hakimdən xahiş etdi ki, anasını zaldan çıxartsın və bildirdi ki, əgər anası zalda olsa, o ifadə verməyəcək. Əlbəttə görünür, bu müəyyən psixoloji anlarla bağlı idi. Müəyyən mənəvi deməli keyfiyyətlərlə bağlı idi və anasının gözləri qarşısında məhbus kimi görünmək istəmirdi və ona görə də o təkid elədi ki, anası zaldan çıxarılsın və yaxşı xatırlayıram, bizim gözümüzün qabağında o hadisə baş verdi və bu məhkəmə prosesi başa çatdıqdan sonra ona deməli, əvvəl Dövlət Təhlükəsizlik Komitəsi istintaq işini aparanda ona millətçi cinayətkar təbliğat, yəni təxminən 8-10 il cəzanı özündə ehtiva edən bir ittiham vermək istəyirdilər. Amma son nəticə itibarilə bu deməli, tələbələr arasında, tələbə gənclər arasında Sovet quruluşun ləkələyən, Azərbaycanı Sovet İttifaqından
ayrılması istiqamətində yalan təbliğat aparan, Sovet quruluşuna münasibətdə böhtən xarakterli fikirlər səsləndirmək maddəsinə ehtiva etdilər və bu da həmin devirdə təxminən 3 il cəzanı özündə ehtiva edən bir maddə idi və ona 1 il 6 ay cəza verildi. Dediyim maddələr üzrə 1 il 6 ay cəza verildi. O cəzanın deməli 5 ayını artıq yatmışdı. Və məhkəmədə bir epizodu da mən deyim sizə. Əbülfəz bəyin əleyhinə ifadə verən bəzi tələbələr məhkəmə prosesində öz ifadələrindən imtina etdilər. Şübhəsiz ki, bu Əbülfəz bəyin məhkəmədə özün sərbəst və cəsarətli aparması ilə bağlı idi və onlar bildirdilər ki, Dövlət Təhlükəsizliyi Komitəsində bizə təzyiq göstərdilər və neçə dəfə bizim ifadəni dəyişdilər. Təzyiq elədilər ki, bunu siz yazmasanız sizi də tutacağıq və hətta xatırlayıram ki, bir tələbə dedi ki, Rəsulov familiyalı müstəntiq məni məcbur elədi bu ifadəyə imza atmağa və dedi ki, sən buna imza atmasan, həbs olunacaqsan və mənim deyir, qarşıda toyum var idi. Mən onun dedikləri ilə razılaşmağa məcbur olub imza attım. İnanmırsınızsa, çağırın Rəsulovu, müstəntiq Rəsulovu çağırın, soruşun. Belə deyəndə prokuror yerdən dedi ki, Rəsulov yoxdur. Onda bu da tribunadan düşdü, dedi, onda öz familiyasını dedi. Bu da yoxdur. O nə vaxt gələr, mən də gəlib ifadə verərəm. Bax, belə bir mühit yaranmışdı və hətta mən bir balaca müqayisə edib demək istəyirəm ki, həmin devirdə bizim bəyənmədiyimiz Sovet devrində, hərçəndir ki, mən Sovet quruluşuna aluda olan, onun deməli həsrətin çəkən adamlardan deyiləm, Bugün o ağır cinayətlərdə keçirilən məhkəmə prosesləri ilə 75-ci ildə Əbülfəz bəyin orada olan məhkəmə prosesin qətiyyən müqayisə etmək olmaz. Həmin devirdə adamların özünü müdafiə etmə mexanizmi var idi. Hüquqi cəhətdən öz haqların qoruma mexanizmi var idi və təəssüflər olsun ki, Əbülfəz bəyin məhkəməsinin keçirildiyi həmin binada və onun məhkəmə zallarında bugün hansı rəzalət törədilir? Bax, o 75-ci ilnə indiki devri müqayisə edəndə həmin o rəzalət açıq, aydın, ortadadır.